Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aparıcı Elgiz Əkbərin aparıcısı olduğu verilişdə söylədikləri maraq doğurub. O, canlı efir zamanı proqramda ekspert qismində yer alan aktrisa Sona xanım Əliyevanı Yevlax qaraçılarına bənzədib. Elgizin dediyi sözlər studiyakaların üzündə gülüş doğurub.